Ukrayna'nın paytaxtı Kiyev'de Azerbaycan'ın sabiq prezidenti, dahi siyasetçi Heydar Aliyev'in xatirəsi yad edilib. Azerbaycan Respublikasının Ukrayna'da fövqəladə və səlahiyyətli səfiri Elmira Axundova, Türkiye Cumhuriyetinin Ukrayna'da fövqəladə və səlahiyyətli səfiri Yağmur Əhməd Güldərə, Ukrayna'da yaşayan Azerbaycanlılar, diaspor liderleri Kiyev'de yerleşen Heydar Aliyev bağına gələrək, ümummilli liderin xatirəsini yad edib. 12 dekabr 2003-cü il mənim həmişə ürəyimdə qara gübar kimi qalacaq. Çünki Heydər Əliyev mənim əziz bir dostum olmuşdu. Məni o çox istəyirdi, mənim yaradıcılığıma bələd idi. Ona görə demək istəyirəm ki, Heydər Əliyevin əziz xatirəsi həmişə mənim üçün çox əzizdir. Amma bugün mənim yanımda mən görürəm ki, neçə-neçə cavan oğlan, diaspor üzvləri, diasporla aktiv işləyən insanlar gəlib və eyni sevgi ilə, eyni ehtiramla bizim dahi liderimizin deməli heykəlini ziyaret edirlər. Tədbirdə iştirak edən Türkiyə Cumhuriyyətinin Ukraynada fövqəladə və səlahiyyətli səfiri Yağmur Əhməd Güldərə Azərbaycan və Türkiyə birliyindən və bu birliyin möhkəmlənməsində liderlərin rolundan danışdı. Haydar Aliyev gerçekten bize her zaman ışık tutmuş, yol göstermiş bir büyük Türk önderi olacak. Onun söylediği bir millet, iki devlet sloganı bizim bugün rehberimiz oldu. Burada ben iftiharla gördüm Azerbaycan'ın Kiev'de yaşayan diasporası nasıl sahip çıkıyor. Haydar Aliyev'in yolunu nasıl sahiplendiğini bugün çok güzel gösterdi. Biz tabii ki aynı yolda yürüyen iki kardeş olarak Elmira Hanım'ın bugün yanındaydık. Her zaman da öyle olacak. Aynı resmin daha güçlüsü dün Bakü'deydi. Sayın Cumhurbaşkanımız Cenab-ı Prezident'le beraber o büyük mücadelenin ardından elde ettiğimiz büyük başarıyı hep birlikte paylaştılar. Gerçekten içimizi ısıtan ve bundan sonrası için de pek çok insana bizim neye muktedir olduğumuzu, neler yapabileceğimizi gösteren çok güzel bir resim çıktı ortaya. Mərasim iştirakçıları dahi siyasetçi Heydar Aliyevin ve vətən müharibəsində şehit olan Azerbaycan əskərlərinin xatirəsini bir dəqiqəlik sükutla yad edib.